Bu ürünün özü təqdim edin, zəhmət olmasın. Mahmudov Rövşən Hüseynoğlu, Cəlləbəd rayon Səbirabad kənd sakini. Şikayətiniz nə ilə bağlıdır? Şikayətimiz torpaq problemidir. 25 ildir ki, vergisini ödədiyimiz torpaqları Günəşli sakinlərin bəzi 10-15 nəfər qoçular tərəfindən əkimizə manasiyyət öyrədilir. Bu günə kimi, gördüyünüz kimi, 100-dən yuxarı prezident aparatına, Cəlləbəd rayon hakimiyyətinə, bütün orqanlara məktub yollamışıq və bunun nəticəsi kimi 2 gün bundan qabaq məni icra hakimiyyətinə çağırıblar. İcra hakimiyyətində 3-cü otaqda, 3-cü mərtəbədə tanımadığım 2-3 şəxs məni orada elə içəri girən kimi mənə dedilər ki, nə ilə əlaqədar gəlmişəm? Demişəm ki, belə də siz çağırmışsınız, mən də gəlmişəm. Sonra başladılar məndən agresiv-agresiv danışmağa. Mənə deyirlər ki, sən öz torpağı almaq üçün qurban verməlisən, qan tökməlisən. Mən burdan icra hakimiyyətinin başçısı Rafiq müəllimlə soruşmaq istəyirəm ki, mən o torpaqları almaq üçün kimi öldürməliyəm və ya kimi qurban verməliyəm? Xahiş edirəm bu haqda mənə məlumat versinlər ki, biz kimi öldürməliyik və kimi qurban verməliyik ki, bizim torpaqları qaytarsınlar. Və həmin şəxsləri bizi icra hakimiyyətində olan şəxsləri bizi cinayət törətməyə məcbur edirlər. Məcbur edirlər ki, gedin kimisə öldürün, torpaqlarınızı alın. Yəni bu qanunun çərçivəsində bu problem həllini tapmır. Belə demək. Bəli, özləri də deyir ki, biz sizə torpaq alıb verən deyilik. Öz xoşuyla heç mənə primer çəkir ki, deyir ki, gördün ki, torpaqlarımızı necə şəhid verərək, qan tökərək, sən də qan tökməlisən, qurban verməlisən. Mən başa düşmürəm. Mən Ermənistanla sərhədəm. Mən Ermənistanla mənim torpağımı Ermənistan işğal eləməyib ki. Pakrovkanın 10-15 nəfər örgədilmiş şəxsləri əkimizə sadəcə olaraq 25 ildə maneçilik törədir. Və mənə orada müraciət elədilər ki, söylədilər ki, hara müraciət edimsən. Mən də dedim ki, belə də prezident aparatına, Milli Məclisə, Baş Prokurorluğa hər yerə müraciət eləmişəm. Mənə dedilər ki, bəs Kərəm müəllimə, Malik müəllimə müraciət eləmişsən? Dedim, yox. Mən burdan Kərəm Həsənova və Malik müəllimə burdan səslənirəm ki, və xahiş edirəm ki, bizim 25 ildir əkin pay torpaqlarımızı Malik Həsənov və Kərəm Həsənovun kəndləri tərəfindən, 10-15 nəfər şəxslər tərəfindən əkinimizə 25 ildir manəsilik törədilir. Və xahiş edirəm ki, Kərəm Həsənovdan və Malik Həsənovdan bizim işimizi nəzarətə götürsün və öz kəndçilərinə tapşırıqlarını versin ki, biz də əkinlə məşğul ola bilək. Kənddə heç bir iş yeri yox, dolanışıq yox. Heç yerdən, dövlətdən gəlirimiz yox. Tək dolanışığımız əkinçilikdir, onu da imkan vermirlər. Həmən torpağa dövlət aktı var sizdən? Bəli, burada dövlət aktı var. Xəritə çəkmə Sputnik yeri göstərib. Hamısı var burada. Bu ödədiyim vergilərdir. 25 il ərzində ödədiyim vergilərdir. Və bu günləri də yəni siz əkə bilmirsiniz. Cavab da gəlir ki, qan tökməlisiniz ki, o torpaqlar... Bəli, bizə deyirlər ki, ancaq qan tökməlisiniz, qurban verməlisiniz ki, torpaqlar alınmaqdan sarı. Mən burdan adiyyəti qurumlara müraciət edirəm ki, bizi icra hakimiyyətində qan tökməyə, qurban verməyə, sövq etmək istəyən insanlara qarşı araşdırma aparasın və tədbirlər görülsün. Və bu haqda xahiş edirəm ki, Cəlləbəd icra hakimiyyəti məlumat versin ki, bu nə olan məsələdir? Biz niyə qan tökməliyik? Biz axı Ermənistanla sərhəddə yaşamırıq. Cəlləbəd rayon Səbirabad kəndi. Bəli, Cəlləbəd rayon Səbirabad kəndi. Və mənə əsassız olaraq deyirlər ki, sizin torpaqlar örüşə yaxındır. Halbuki bizim torpaqlar örüşdən 5-6 kilometr kənardadır. Və Səbirabad kəndindən də Cəlləbədin mərkəzinin arası 4-5 kilometrdir. Bu necə ola bilər ki, yaxın ola bilər ki? Xahiş edirəm bunu bir tədbir görülsün. Məndən bu qədər. Çox sağ olun. Sağ olun.